Azərbaycan futbolunun Avropadakı ən uğurlu təmsilçisi olan Qarabağ yeni mövsümdə Avropa Liqasında mübarizə aparacaq. Uzun illərdir ölkə futbolunun bayraqdarı hesab edilən Ağdam təmsilçisi növbəti dəfə qitə arenasında Azərbaycanı layiqincə təmsil etməyə çalışacaq. Son illərdə Çempionlar Liqası və Avropa Liqasında göstərdiyi uğurlu çıxışlarla diqqət çəkən Qarabağ artıq Avropada tanınan və hörmət edilən klublardan birinə çevrilir. Avropa Liqasının birinci təsnifat mərhələsində Qarabağın rəqibi İslandiyanın Vestri komandası olacaq. İlk baxışdan futbol azarkeşlərinə çox da tanış olmayan bu klub son illərdə İslandiya futbolunun ən maraqlı və qeyri-adi hekayələrindən birinə sahibdir. Vestri İslandiyanın qərbində yerləşən İsafjordur şəhərini təmsil edir. Klubun tarixi 1986-cı ilə qədər uzansa da, hazırki Vestri 2016-cı ildə bir neçə yerli idman təşkilatının birləşməsi nəticəsində formalaşıb. Komanda ev oyunlarını cəmi 1600 tamaşaçı tutumuna malik Kredis Velerin stadionunda keçirir. Kiçik tutumuna baxmayaraq stadionun ətrafındakı möhtəşəm dağ və fjord mənzərələri buranı İslandiyanın ən maraqlı futbol arenalarından birinə çevirir. Komandanın baş məşqçisi 2026-cı ilin yanvar ayından etibarən 45 yaşlı İngiltərəli mütəxəssis Daniel Osafo Badudur. Onun rəhbərliyi altında Vestri yeni uğurlara imza atmağa çalışır. Klub tarixinin ən böyük uğuru isə ötən mövsüm qazanılıb. Vestri İslandiya Kubokunun finalında güclü rəqibi Valoru 1-0 hesabı ilə məğlub edərək tarixində ilk böyük titulunu əldə edib. Bu qələbə sayəsində komanda ilk dəfə Avrokuboklara vəsiqə qazanıb və 2026-2027 mövsümündə Avropa Liqasında debüt etmək hüququ əldə edib. Lakin Vestri'nin hekayəsini daha da maraqlı edən bir məqam var. Klub ölkə kubokunu qazanaraq Avropa Liqasına vəsiqə qazansa da, eyni mövsümdə ölkə çempionatında uğursuz çıxış edib və ikinci liqaya yuvarlanıb. Beləliklə, Vestri yeni mövsümdə həm Avropa Liqasında mübarizə aparır, həm də daxili yarışlarda ikinci liqada mübarizə aparır. Futbolda çox nadir rast gələn bu hadisə İslandiya klubunun hekayəsini daha da maraqlı edir. Hazırda Vestri ikinci liqada 10 turdan sonra 16 xal toplayaraq turnir cədvəlinin 4-cü pilləsində qərarlaşıb. Komanda yenidən yüksək liqaya qayıtmaq uğrunda mübarizə aparır. 2023-cü ildə ilk dəfə İslandiyanın yüksək liqasına yüksələn Vestri qısa müddət ərzində böyük inkişaf yolu keçib. Vestri komandasının ümumi heyət dəyəri təxminən 1,4 milyon avro təşkil edir. Bu göstərici Qarabağın heyət dəyəri ilə müqayisədə xeyli aşağı olsa da, İslandiya təmsilçisi mübariz ruhu və komanda oyunu ilə seçilir. Qarşıdakı qarşılaşma Vestri üçün xüsusi əhəmiyyət daşıyır. Çünki İslandiya klubu tarixində ilk dəfə Avrokuboklarda məhz Qarabağa qarşı meydana çıxacaq. Bu səbəbdən qarşılaşma İslandiya klubunun tarixində ən önəmli oyunlardan biri hesab edilir. Qarabağ isə bu görüşə daha təcrübəli tərəf kimi çıxacaq. Ağdam təmsilçisi son illərdə Avropanın müxtəlif turnirlərində onlarla beynəlxalq oyun keçirib, güclü rəqiblərlə qarşılaşıb və böyük təcrübə toplayıb. Təbii ki, kağız üzərində favorit hələ ki Qarabağ hesab olunur. Bu komandalar arasında ilk oyun iyulun 9-da Bakıda keçiriləcək. Cavab görüşü isə iyulun 16-sında
İslandiyada baş tutacaq. Beləliklə, futbol sevərləri Avropa Liqasının ilk təsnifat mərhələsində təcrübəli Qarabağ ilə tarixində ilk dəfə Avrokuboklarda meydana çıxacaq Leicester arasında maraqlı mübarizə gözləyir. İnanırıq ki, Qarabağ bu il də xalqımızı sevindirərək, təsnifat mərhələsini uğurla keçərək Avropa Liqasının liqa mərhələsinə hər il olduğu kimi vəsiqə qazanacaq. Vaxt ayırıb videonu izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olub dəstək də ola bilərsiniz. Sağ olun.